Roza zərgərliyi röyü üçün qurban kəstirdi. Əvvəla kanala abunə olmağı unutmayın. Müğənni Roza zərgərli Moskvada baş verən terror aktından qurtulan xalq artisti Röyə Ayxan və onun komandası üçün qurban kəstirib. Milli Az, Müsavat Az Koma istinadla bildirir ki, bu barədə müğənni sosial şəbəkədə məlumat yayıb. Dünən çox qorxdum. Sağ salamat qayıdın evə uşaqlar. Qurbanınızı da kəstim. İndi göndərəcəyəm paylaşsınlar. Yaxşı ki, sağ salamatçılıqla qurtardı. Allah orada ölənlərə də rəhmət etsin. Nə olsun başqa dindəndir. Heç xoş bir hadisə deyil. Onun travması hələ çox uzun çəkəcək. Keçmiş olsun. Biz də stres keçirdik deyə müğənni qeyd edib.